Vətən müharibəsində göstərdiyi şücaətə görə Ali Başkomandan Cənab İlham Əliyev tərəfindən Şuşanın azad olunmasına görə medali ilə təltif olunan şəhid leytenant Niftəliyev Ümid Orucuoğlunun cənazəsi noyabrın 18-də Muxtar Respublikaya gətirilib. Naxçıvan Beynəlxalq Havalimanında şəhidimizin qarşılanma mərasimi olub. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov, dövlət və hökumət nümayəndələri, Türkiyənin Naxçıvandakı başkonsulu, Türkiyə Silahlı Qüvvələrinin Azərbaycan Respublikasındakı hərbi attaşe aparatının, Naxçıvan Muxtar Respublikasındakı nümayəndəliyinin zabitləri və şəhidin ailə üzvləri tədbirdə iştirak ediblər. Şəhidin üç rəngli bayrağımıza bükülmüş cənazəsi hərbiçilərin müşayiəti ilə mərasim yerinə gətirildi. Şəhidin xatirəsi bir dəqiqəli sükutla qəd edildi. Ali Məclisin sədri və tədbir iştirakçıları şəhidin xatirəsinə ehtiramlarını bildirdilər. Naxçıvan əlahiddə Ümum Qoşun Ordunun əsgərləri tərəfindən yaylım atəşi açıldı. Sonra Qurani Kərimdən ayələr oxundu, şəhid cənazəsinin önündən keçildi. Bismillahirrahmanirrahim. Yusabbihu lillahi ma fissamawati wa ma fil ard. Al-Malikil Qud العزيز الحكيم هو الذي بعث في الأميين رسولا منهم يتلو عليهم Şəhidin cənazəsi doğulduğu Nehrəm qəsəbəsinə yola salındı. Ali Məclisin sədri şəhidin ailə üzvləri ilə görüşərək onlara başsağlığı verdi.